Yeryüzü yaşamaz belə nizamla. Nizam dəyişəcək, yol dəyişəcək. Kainat verəcək hökmünü adil əllərin üstündə əl dəyişəcək. Bütün fəlsəfələr etmədən tərslik, çiçəklər olacaq ən gözəl dərslik. Məhəbbət hər qəlbdə bir nur, üzərlik. Acı söz keçəcək, dil dəyişəcək. İblisin hökmündən insan arınıb, axır biləcək ki, niyə yaranıb. Uca kəhkəşəndən nümunə alıb, Allahın yolunda el dəyişəcək. O vədə səmalar olacaq yerim, yenidən dillənər mənim hər şeyim. Ruhumdan boy verər o ilham pərim. Dövran dəyişəcək, il dəyişəcək. Sevgilim bir gözəldir, bəşər övladı deyil. Mən onu vəsf elədim, dedilər rüyadır, deyil. Dünyanın zərrəsində əks olunub dünya özü. Dünyada heç bir zərrə sadəcə adi deyil. Qəlblərdən doğan işıq aləmdəki işıqdır mı? İlahinin bir sirridir, işıq onun adı deyil. Bir ahəngin içindədir bu yer üzü, bu göy üzü, dünya özü. O ahəngi duya bilmək bir qismətdir, sadə deyil. Qəşəm oğlu, dediyin hələ nədir? Çox cüzidir. Damlanın milyonda biri hələ ifadə deyil. Mən gələ bilmədim bu yer üzünə. Bir parça göy üzü, bir ulduz ya da bir süzgün buludam bilmirəm nəyəm. Mən gələ bilmədim bu yer üzünə. Adəmdən bu yana gör nələr olur, hər nəsdən cürbəcür nəslər doğulur. Çiçəyə bənzəmək əvəzinə yer qanların içində üzür, boğulur. Mən gələ bilmədim bu yer üzünə. Buradan göy üzündən aydın görünür, yerdə kimlər nəyə sitayiş edir, kim nəyin eşqi ilə xəlvəti, aşkar, iblisə baş əyib nə xahiş edir. Burada göy üzündə bir xəlvətdəyəm, hələ mələklər də bilmir kiməm mən. Hələ tək özünə məhkəmə quran görünməz, bilinməz bir hakiməm mən. Göydə yağış tökür bir leysan yağış, yağışın səsi ilə oynayır ruhum. Bir otaq içində bir pəncərədən baxır, için-için ağlayır ruhum. Sevdim torpağını vüsal yolunda, elə hey can attım yer üzünə mən. Öldüm bu həsrətlə, öldüm, dirildim. Mən gələ bilmədim bu yer üzünə.